Salam Mehmet Marslar ve burada biz bu misalda kalmıştık. Ve buradan artık misalların haline devam edelim integral mevzusunda. Kesin nöbeti soralım. İntegral sıfırdan pi bölü kadar sinüs x olsun 1 bölü dx. Mutlak değer integralına integral da bu ama trigonometrik fonksiyonu da var. İntegral sıfırdan burada pi bölüsü pi bölü altına yerini koysak bir bölü için verir. Sıfırsa bir bölü için sıfır verir. Önce integral sıfırdan pi bölü altıya kadar hesaplayarak sinüs x burada işaretler değişir. 1 bölü 2 çıkılsın sinüs x dx üstecel integral pi bölü 6'dan pi bölü 2'ye kadar işaretler aynı kalır. Sinüs x olsun 1 bölü 2 dx. Mehmet Marslar. Ben buradan devam edeyim. Bir bölü 2'nin integralı. Bir bölü 2 x'de. Menfi sinüs x'in integralı. Kosinüs x'de. Pi bölü 6'dan 0 pi bölü 6 ve 0 üstecel sinüs x'in integralı menfi kosinüs x'i ve menfi 1 bölü 2'nin integralı menfi 1 bölü 2 x pi bölü 2 ve pi bölü 6 pi bölü 6'ın koyak x'in yerine pi bölü 12 kosinüs pi bölü 6'da kök 3 bölü 2'ni alır sılsın burada 0 koyak x'in yerine 0'dı işte kosinüs pi bölü 6'da 1 bölü 2'ni alır hayır kosinüs 0'da da doğrusu 1'i alır. Üstecel menfi. Kosinüs pi bölü 2'de 0 alır. Sıkılsın. 1 bölü 2 burası pi bölü 2. Pi bölü 4. Sıkılsın. Pi bölü 6. Burada mühter tamamsa. Menfi kosinüs pi bölü 6. Menfi kosinüs 30'da kök 3 bölü 2'ni alır. Yazırıq. Kök 3 bölü 2. Ve pi bölü 6'ını koyaq x'in yerine. Mənfi pi bölü 12. Yazırıq pi bölü 12. Üstəgəl kök 3 bölü 2. Çıx 1. Üstəgəl 0. Çıx pi bölü 4. Yəni işarələri dəyişirik. Əgər mənfi isə, əgər müsbət isə olduğu kimi qalır. İstəyir kök 3 bölü 2 İstəyir pi bölü 12 bərabər pi bölü 2 istəyir pi bölü 2 pi bölü 12 daha doğrusu pi bölü 6'dır kök 3 bölü 2 istəyir kök 3 bölü 2 kök 3'dür çıxılsın 1 və çıx pi bölü 4 ortak məxrəci burada olacaq 12 2 pi çıxılsın 3 pi mənfi pi bölü 12 üstə gəl kök 3 çıx 1 cavab sonda budur. Siz gördüğünüz kimi növbəti sual.
B müsbətdir. Burada integral 0-dan b-yə qədər 2x olsun x kvadrat dx. Ən kiçik dəyəri soruşur. Yəni b-ni 1 kimi qəbul edək. İlk növbədə verildiyi kimi integral alaq x kvadrat çıxılsın x kub bölü 3 0-dan b-yə qədər. Qiymətləri yerinə qoyaq, b kvadrat çıxılsın b-nin kubu bölü 3. 0-u x-in yerinə qoyanda 0 verir, onun cür yazmağa ehtiyac yoxdur. B 0-dan böyükdür, müsbətdir və ən kiçik dəyəri soruşur. Yəni, b-nin yerinə 1 yazırıq, 1 çıxılsın 1 bölü 3, bu da bərabərdir 2 bölü 3-ə. Növbəti sual. İnteqraldır. 4 vurulsun y üstü x, üstü gəldi y üstü 2x, bölünsün y üstü x, dx. Bunun inteqralı soruşur. 4 üstü y, 4 vurulsun y üstü x, bölünsün y üstü x. İnteqral 4. Y üstü 2x bölünsün y üstü x. Y üstü x'dir. Və bunun inteqralını alırıq. 4x üstə gəl y üstə x üstə gəl s-də. Növbəti sual. İnteqral x üstə gəl 4 bölünsün x kvadrat üstə gəl 8x üstə gəl 2 kubu dx. X kvadrat üstə gəl 8x üstə gəl 2-yə u deyək. 2x üstə gəl 8 olacaq du. Və belə bir nəticə ifadə alınır. X üstə gəl 4 bərabərdir 2x üstə gəl 8 bölü 2. Ona görə də yazırıq integral du bölü 2 vurulsun. Onun kubu. Ona görə ki, burada üstü 3 var, onun görə də 10 kubu yazmalıyıq. 1 bölü 2-nin integralın qabağına almaq olar. Du bölünsün u kub və sonda cavab bu olacaq. 1 bölü 2 ln x kvadrat üstə gəl 8x üstə gəl 2 kubu üstə gəl 3 üstə gəlsə, özür istəyirəm du böl 10 kubu, yəni elin u kubu da ona görə də biz bir dəfəli yəni ifadəni yazdıq onun yerinə və cavab sonda bu dövmət məsələr u da du yöntəminə istifadə edirətik və son suallar nəhayət hörmət məsələr integral mövzusu. Yəkin, aşırı ümumiyyətlə, cəbirin artıq, cəbir dərsinin bütün mövzularını biz keçdik. Artıq növbəti dərsdən etibarən həndəsə videolarını izləyə bilərsiniz. İnteqral 1-dən 2-yə qədər 2 bölünsün x kub dx. Yazırıq 2, bərabərdir. 2 integral 1-dən 2-yə qədər 1 böl x kub dx bölü x kub bərabərdir 2 ln x kub 1-dən 2-yə qədər yazırıq 2 vurulsun ln 8 çıxılsın 2 vur ln 1 1-in kubu 1-dir ln 1 0-dır əgər laqaritm mövzusuna xatırlayırsınızsa 0 vurulsun 2, 0-dır və cavab sonunda 2 ln 8 olacaq. Və növbəti sual son sual əgər yanınıza gəlirsə kök altında x-in törəməsi 1 böl 2 kök altında x verir. Burada bunun inteqralıdır.
1 bölü 2 çoğu altında x. Ve biz de integralını alıp yazırıq kök altında x. Kosinus x ve mənfi sinus x. Ve qiymətləri yerinə qoyuruq. Kök altında kosinus x. Mənfi olduğuna görə altında sinüs x, amma daha bir mənfi var, ona görə də müsbət. Və cavabım da budur. Hörmət Marsı, əgər verilsəydi məsələn integral 2x bunun integral x kvadrat olacaqdı və kosinus kvadrat x çıxılsın sinüs kvadrat x, daha bir mənfi var, müsbət. Və bu da 1 verəcəkdi, amma bizdə kök altında funksiya olduğuna görə nəticədə sonda bu olur. Hörmətli marslar, integral mövzusunun misallarını da həll etdik. Növbəti dərs artıq həndəsədən olacaq. Həndəsə videolarını da izləyə bilərsiniz. Növbəti dərsdən etibarən mən sizinlə sağlaşıram. Hələlik.